Vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, gözəl müştərilərimiz. Hər kəsi bugün yenidən Mərdəkandan salamlayıram. Bu gördüyünüz ağ rəng tonlarından istifadə olunmuş bağ evindəyik. Bağ evi dedikdə yay aylarında, qış aylarında rahatlıqla istifadə edə bilərsiniz. Çünki daimi yaşayış massivindədir. Bravo Market tərəfdən gələndə yoldan 300 metr məsafədə yerləşir bağımız. Gördüyünüz kimi həyətdə maşın saxlaya biləcəyimiz 2 maşınlıq yeri var. Bu arada məhlə tipik məhlə olduğu üçün bayır tərəfdə də rahatlıqla 5-6 maşın saxlaya bilərsiniz. Hətta qonaqlarınız çox gəlsə, böyük bir geniş bir ərazi var. Biraz bağdan bir 15 metrlik məsafədə. Orada da maşınınızı rahatlıqla saxlaya bilərsiniz. Burada qarşı tərəfində yaşıllığını görürsünüz, hovuzu görürsünüz. Hovuz 7 metr uzunluğunda, 3 metr yarım enində, 1.60 dərinliyindədir. Telefonumu səssizə qoymaq yadımdan çıxıb. Hovuzun yanında manqalı, manqalın yanında söhbətgahı. Bir dənə söhbətgahın mebelləri yığılmayıb. Onu da kim istəsə, onun zövqünə görə bağı alan şəxslərə hədiyə olunacaq. Bu arada bura həm yay aylarında, həm qış aylarında istifadə edə bilərsiniz. Çünki isti döşəməlidir. Hər tərəfdən də gördüyünüz kimi cam balkonludur. Həmişə bu təzə olanda biraz çətinliklə açılır. Buradan da yiyib içdiniz, tullandınız suya, sərinlədiniz. Hal-hazırda da hava çox istidir. Yan tərəfini göstərmək istəyərdim. Gördüyünüz kimi evə heç bir tərəfdən ev divara birləşməyib. Gəlin keçək o biri tərəfdən də göstərək. Dəyərli müştərilərimiz, evin bütün tikinti şəkilləri var, videoları var. Gördüyünüz kimi orada da jaliz qapısı, yanında piyada keçid üçün qoyulmuş qapısı. Burada həyətin sanitar qovşağı yerləşir. Burada həyətin sanitar qovşağı. Bu sanitar qovşağını heç bəyənmədim, çünkisini özünüz videoda yəqin görərsiniz. Burada da gördüyünüz kimi ev arxa tərəfə birləşməyib, 80 santlıq yer var, su bakı qoyulub yuxarıda. Keçirik evin qarşı tərəfinə. Mən deyərdim ki, 4 sota görə kifayət qədərdir. Həyətdə genişlik var, yaşıllıq da kifayət qədər vurulub. 4 sot olmağına baxmayaraq, evin həyəti çox böyük görsənir. Ya Allah, keçək evin içinə. Evin içinə daxil olanda belə bir geniş xolu var. Kimlərsə sual verər ki, daxil olduq, bəs dolabı harada qoyacaq, qardrop harada olacaq. Sağda, solda hər istədiyimiz tərəfdə qardrop yığıla bilər. Bu ev tam əşyasızdır. Burada 38 kvadratlıq bir zalı var. Zalda hər iki tərəfdən çıxış var. Hər iki tərəfdən. Buradan da qapısı var, o tərəfdən də qapısı var. Maşallah, ürək açan bir zalı var. Bu arada ev tam isti döşəməlidir. Keçirik mətbəx tərəfə. Mətbəx 22 kvadrat metrdir. Televizor xətləri atılıb, kondisioner xətləri atılıb. Ümumiyyətlə, evdə tam hər tərəfdə. Mətbəx mebelini görürsünüz, quraşdırılıb, qaz plitası quraşdırılıb. Mətbəxdən də yenə bayıra çıxış qoyulub. Onu da açaq görə işləyir ya, yox, işləyir. Allah xeyir versin. Qəşən, şirin, xudmanı bir evdir. Burada da evin ümumi sanitar qovşağıdır. Əla. Bu arada sanitar qovşaqları da tam isti döşəməlidir. Gəlin bu yataq otağından başlayaq. Birinci yataq otağı gördüyünüz kimi pəncərəsi də kifayət qədər böyükdür. Yaşıl rəng tonlarından istifadə olunub. Yer laminatdır. Bunu da qeyd edeyim. Bu ikinci bir yataq otağı, bayaq keçdiyim yataq otağı 18 kvadratdır, ən balaca yataq otağı budur, 15 kvadratlıq bir yataq otağıdır. Divar kağızı krem rəng tonlarından istifadə olunub. Keçirik üçüncü yataq otağı, valideyn otağı dediyimiz. Bu da 18 kvadratlıq bir yataq otağıdır, burada özünün sanitar qovşağı var. Burada da boz rəngdir. İndi bilmirəm kamerada nə qədər düşür. Bozla ağın qarışığı bir rəngdir. Divan kağızından istifadə olunub. Gəldik bir videomuzun daha sonuna.
Değerli müşterilerimiz, gel bayırda sağollaşaq. Hava kifayet kadar istedi. Değerli izleyicilerimiz, güzel müşterilerimiz, geldik bir videomuzun daha sonuna. Eğer kanalımıza abone olmamışsa, zahmet olmasa abone olun, like'larınızı gözleyirik. Komentlerde yazarsınız, evin kıymeti bahadır veya da ucuzdur, bu bizim için çok önemlidir. Evlerin kıymetlerini biz koymuruq, sahipleri kıymetlendirir. Sadece olarak bizim vəzifə borcumuz bunu çekip sizlerle paylaşmaqdır. Değerli müştərilərimiz, 4 sotun içinde yeniden qeyd edirəm, Mərdəkanda yoldan 300 metrlik məsafədə daimi yaşayış olan bir massivdə yerləşən belə bir bağ evini, 4 sotun içinde 150 kvadratlıq bağ evini sizler için 245 bin manata start olarak değerlendirilir. Tabii ki real alıcılarımıza indirim olunacak. Like'larımızı gözleyirik. Allah her birinize bundan daha yaxşı, daha güzel evler nasip etsin inşallah. En vacibi xoşbəxt olmaqdır. Ev o kadar önemli değil. Xoşbəxt olmağı arzuluyorum herkese.